Güclü, müstəqil, uğurlu Azərbaycan qadınları bugün müxtəlif sahələrdə aktiv fəaliyyət göstərirlər. Xanımlar təhsil, səhiyyə, hərb sahəsində işləyir, kənd təsərrüfatı ilə məşğul olur, yaradıcı işlər görürlər və əlbəttə ki, sahibkar qadınlar da var. Qadın həmişə fəal olmalıdır. Mən çox uşaqlı anayam. 6 övladım var. Ona görə də öz üzərimdə işləmək üçün böyük stimulum var. Hər şeyi sınamaq, yoxlamaq lazımdır. Əgər bunu etməsəniz, heç vaxt bilməyəcəksiniz ki, bu iş sizə uyğundurmu? Onu davam etdirməyinizə dəyərmi? Qadın sahibkarlar hesab edirlər ki, istək olsa hər şeyin nail olmaq mümkündür. Çox vaxt uğurlu kariyeri quran xanımlar öz işlərini xeyriyyəçiliyə bağlayırlar. Rəssam Milena Nəbiyeva da belə edib. Mən 4 dəfə peşəkar sərgi təşkil etmişəm. Bunlardan sonuncusu müasir incəsənət sərgisi idi və xeyriyyə məqsədi ilə keçirilmişdi. Bura Azərbaycanın məşhur rəssamları cəlb olunmuşdu. Biz Nərminə adlı qıza yardım etmək üçün aksiya təşkil etdik. Biz onun xərçəng xəstəliyindən qurtulub sağalmasına yardım etdik. Ölkədə qadınların sosial-iqtisadi rolunun artırılması, qadın sahibkarların dəstəklənməsi indi hökumətin prioritet istiqamətlərindən biridir. Əlbəttə, biznes işi həmişə çətindir. Fərqi yoxdur, siz hansı ölkədə yaşayırsınız, qurduğunuz işin miqyası nədir? Həmişə risk var. Öz işini qurursansa başa düşməlisən ki, çətinliklər olacaq. Ona görə də sadəcə qarşına hədəf qoyub ona doğru getməlisən. Yaxşı ki, bizim ölkədə qadınlar üçün yaxşı imkanlar yaradılıb. İşgüzar xanımları dəstəkləmək məqsədilə 2017-ci ildə Azərbaycan Sahibkar Qadınlar Assosiasiyası yaradılıb. Kiçik və orta biznesin inkişafı üzrə dövlət agentliyi də bu istiqamətdə müəyyən işlər görür. Bəzi sahələrdə xanımların bilik və bacarıqlarının artırılması üçün təlim və seminarlar təşkil edir. Dövlət qurumları ilə yanaşı beynəlxalq təşkilatlar da Azərbaycanda qadın sahibkarlığının dəstəklənməsi istiqamətində iri layihələr icra edirlər. Xüsusilə regiondakı xanımlar üçün maliyyə savadlığının artırılması, biznes plan yazılması, kiçik müəssisələrin yaradılması ilə bağlı məsləhətlər verən 9 qadın resurs mərkəzi fəaliyyət göstərir. 2011-ci ildən ölkədə davamlı biznesə malik olan 265 qadın sahibkar formalaşıb. İndi Azərbaycanda sahibkarların 22% qadınlardır və gələcəkdə bu faizin artacağı gözlənilir. Fərəh Sabirqızı, Mədinə Qurbanova, İlkin Mehdiyev, CBC.